Aməz dostlar və dəyərli izləyicilər, əgər ingilis dilini öyrənirsinizsə və sizin danışmaq üçün bir robota ehtiyacınız varsa, yəni xarici bir vətəndaş tapıb danışa bilmirsinizsə, səsli olaraq danışa biləcəyiniz, yəni hətta bunun mesajlaşma bölməsi də var, onu da göstərəcəm. Mic robotunu məsləhət edə bilərəm. Bu burada ağzına gələn yazır. Bəzi hallarda yuxarıda bir iki yerdə mən məsələn səsi başqa cür verdim. O Azərbaycan dilində danışanda özü tərcümə elədi. Ama normalde mesela siz ona yazırsınız, salam Mike, her şey yaxşıdır, sen de necədir, harada yaşayırsan vesaire, o size cevap verecek. Bunun həmçində yazılı formatı var. Ben bura baktım, demek olar ki bunu bir program haline getirirler. Ona göre de siz ancak ve ancak buradan onunla sesli formatta speak bölmesine vurarak danışa bilirsiniz. Ekranda göreceksiniz birazdan. Play Store'dan da daxil yükləməyi unutmayın.